gün Bakı Apellyasiya Məhkəməsində Qarabağa dəstək yürüşündə təxribat törətməkdə ittiham edilən bir qrup şəxsin məhkəmə prosesi keçirilib. Böyük əksəriyyəti Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü olan sözü gedən şəxslər onların günahsız olduğunu və bu proseslərin siyasi fəaliyyətləri ilə bağlı olduğunu bildiriblər. Qeyd edək ki, növbəti məhkəmə prosesi 6 aprel 10:30-a təyin olunub. Daha ətraflı video reportajda. Məhkəmə həmin kimi keçdi, təqsirləndirilən şəxslər danışdı. Sabahı rayonunun bir polis işçisi var idi, o qalxdı dedi ki, Asif Yusifli ilə bir də məni görüb, deyək ki, biz orada qatma qarışıq yaratmışıq. Mən ona sual verdim ki, sən haradaydın, deyir, Nazirlər Kabinetinin qabağında, Milli Məclisin aşağısına, o aşağı pləkənin ardında ki, biz dayanmışdıq. Orada neçədə gəlibsən, dedi, 4:30. Mən ona dedim, mən 3-də çıxıb gedmişəm evə, sən harada görübsən məni? O, abıçını. Danışdılar, amma obrisi polislərin heç bir şikayət olmadı, heç kimdə bizi tanımadı. Vəssalam, abısıma belə. Vəsadətləriniz nə idi? Vəsadətlərimiz bəraət qazanılsın, bizim tutarsın məhsələ. Növbəti məhkəmə prosesi nə vaxt olacaq? Ayın 6-sı saat 11-in yarısı, səhər 11-in yarısı. Günahımız olmadan, yalandan saxta maddələri, Xalq Cəbhəsinin üzvü olduğumuza görə, siyasi fəaliyyətimizə görə, gətiriblər bura, hər həftədə məhkəmə, proses uzanır. Partiya üzvlərlə bir yerdəyəm. Onların nə dediyi, mən də həmin söz deyirəm. Olmayan bir qurulaşdırma, bir məhkəməni belə deyim, bizim üstümüzə keçirdirlər. Yəni, qondarma məhkəmədir, qondarma da belə deyim, qurduqları nə varsa, hamısı qondarmadır. Yəni, bundan artıq heç nə gözləmək olmaz. Məhkəmələr də ki, bizim üçün uzadırlar. Yəni, get-gələ salırlar, yollar çıxac olur, gələ bilmirik. Süründürürlər bizi. Məhkəmə prosesi davam edir, ayın 6-sına qalıb. Normal şəkildə hələ ki davam edir. İndi gələcək proseslərdə yəqin ki bir qərar çıxacaq. Bəzi vəsatətlərimiz var, sağ olsunlar, qəbul elədilər. Məsələn, qandalla bağlı, qandalların əhatə dairəsinin böyüməsi ilə, ərazinin böyüməsi ilə bağlı. Məsələn, əvvəllər ancaq Bakı şəhərində gəzə bilərdik. İndi Abşeron rayonuna da artıq gəzə bilirəm. Şəxsən mən öz vəsatətimlə bağlı vermişəm. Ancaq mənə bəlkə kim vəsatət veribsə onunla bağlı. Bir də başqa bir neçə nəfər, yəni təqsirləndirilən şəxs də verib. Məsələn, onlar da qəbul olundu. Yəni pis deyil. Belə anlayıram ki, bu məhkəmə prosesi, yəni hadisələr belə başa düşürəm ki, o Milli Məclis hadisələrində, Milli Məclisə girdikdən sonra bəzi insanlar girib, deyək ki, məsələn 20 nəfər giribsə, polis artıq müdaxilə edib kütləni dağıtmağa başlayıb və insanlar nə baş verdiyini anlamayıblar orada. Anlamayıb panikaya düşüblər və orada panikaya düşüblər, polisə etiraz edirlər. Kimsə orada daş atıb, ya butulka atıb, bilmirəm. Yəni, nə polislər görüb onu, nə insanlar özləri o adamları tanıyırlar. Polislər də gəlirlər, indi zərər çəkmiş kimi ifadə verirlər. Deyirlər, şikayətimiz yoxdur. Kütlədən bizə nəyəsə atıblar, biz onlardan görməmişik, xəbərimiz yoxdur, şikayətimiz də yoxdur. Yəni, yüngül xəsarəti, dərəcəsi müəyyən olunmayan xəsarətlərdir, yüngül xəsarətlərdir. Ona görə ərizələrini yazırlar ki, şikayətimiz yoxdur, çıxıb gedirlər. Vəssalam. Hələ məhkəməmiz davam edir. İndi görə, indi inşallah. İndi 6-sı yenə də bir də məhkəməmiz olacaq. Saat 11-in yarısına təyin ediblər məhkəməni. Hələ bu dəfə yəni bizdən şikayət eləyənlər olmadı. Polislərin zərər çəkmişlərin belə götürə, zərər çəkmişlərin çoxu ərizəsini yazdı ki, biz heç bir şikayətimiz yoxdur. Şikayət olmadıqlarını bildirdilər. Bir nəfərin də özünün ehtiyatsızlığı ucbatından özü zərər çəkib. İndi onu, yəni ki, onlar yəqin ki, məhkəmə prosesində baxılar bu işlərə də. Adam yanır, tökülür. Gəncliyi məhv edirlər. Başqa siyasiləşdirilmiş işlərlə bağlı nə deyə bilərsə, bununla da onu deyə bilərik. Məsələ bundadır ki, burada məsələ biraz deyəsən başqa cürdür. Yəni, adətən hansısa bir dəlillər hazırlamağa çalışırlar. Burada elə bilirsən, nəsə bir özləri qeyd ciddi yanaşır. Yəni, hər halda bu günə kömək olan proseslərdə hələ nə bir zərər çəkmiş var, nə bir şahid var. Hansı gəlirsə deyir, bu adamları tanımırıq, bu adamları görməmişik. Gözləyək görək nə olur. Yəni, çox uzun bu barədə ona görə danışmaq istəmirəm ki, dostlarımızın vəziyyətini biraz daha ağırlaşdırmamaq üçün. Ümid eləyək ki, hər halda səhvlərin gec də olsa başa düşürlər. Ona görə icazə verirsiniz, çox uzun danışmaram bu barədə. Mən müxalifət partiyaların heç birisinin üzvü deyiləm. Mənim niyyətim də orada prezidentimə və orduma dəstək üçün çıxmaq olub. Amma axırda tutulub, mən də həbs edilmişəm və mənə də maraqlıdır ki, niyə həbs ediblər mənə? Yəni, heç bir zərər vurmamışam. Hansı ittihamlar sizə qarşı irəli sürdü? 5 dənə maddə tövsif olunub adımıza. Yəni, padelniklərim deyək də, padelnik qoşublar onlar da mənə. Halbuki, heç birimiz bir-birimizi tanımırıq. 233-cü maddə qoyublar. 233-cü, hər hansı bəndədə o yadımdan çıxıb.
2 dənə 186-cı maddənin müxtəlif bəndləridir. Sonra 127-ci maddənin bir hansı bəndi də oldu yadımdan çıxıb. Bir də ki, 233-cü bənd, 233-cü maddədir. Bunların hər birini tövsif eləyiblər adımıza, amma Allah şahidir ki, mən özüm o cinayətlərin heç birisində, o maddələrin heç birisində günahkar deyiləm. Cinayət törədməmişəm və cəbhəsi qardaşlarımızın yerdə həbs olmuşam, amma özüm də yəni müxalifət cəbhəsinin üzvü deyiləm. Ümid edirəm ki, ədalətlə keçər. Hələ ki, məhkəmə prosesi zamanı ədalətsizliklə özümə qarşı rastlaşmamışam. Yəni, polis kim ki zərər çəkib, onların da heç birisi indiyəcən şikayətçi olduğunu deməyiblər. Yəni, indiyə qədər olan məhkəmə prosesində mən ədalətsizlik görməmişəm. Ümid edirəm ki, indən də belə olmaz da. Tələbim odur ki, yəni, ən azından xitam verilsin. Orada mənim heç bir rolum olmayıb, bəli. Heç bir rolum olmayıb. Axı, mən Ali Baş Komandana dəstək üçün çıxmışam. Sağ olsun, torpaqları da aldı. Dövlətə, orduya dəstək çıxmışam. Nəticəsində yedim, həbs olundum. 4 ay, mən bunun stresi var. Özüm stres çəkmişəm. Anam stres çəkib, xəstəlik tapıb. Ürəyi zəifləyib. Bunların hamısı bəs... insanlar, yəni mən də Azərbaycan gənci olaraq çox yaşım yoxdur. 21 yaşım var. Bu gəncliyi məhv eləməkdir. Heç bir günahım olmaya, məni tutsunlar. Sonradan məlum olsun ki, günahımız yoxdur, çıxartsınlar. Bəs 4 ayım havaya gedim. Mən orada nə qədər stres çəkmişəm ki. Bəlkə də mən 50 ayaqlı gedirəm. O streslər mənə, belə deyim də, o qədər psixi təsir, zərər vurub ki, ona hələ də mən müalicəsini inanmıram ki, yəni bitsin, psixoloji müalicə alıram hal-hazırda. Sizin növbəti məhkəmə prosesiniz nə zamandır? Ayın 6-sına təyin elədilər, saat 10:30-a, 11-in yarısına təyin olub. Adım Hüseynzadə Emindir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.